hazırda Nüşabə xanımın keçdiyi sənət yoluna sizinlə bərabər elə studiyamızda qonaq olan dəyərli qonaqlarımızla da bərabər bir səyahət edək. Hazırsınızmı Nüşabə xanım? Sizin ta gəncliyinizdən bax bugünə kimi bir səyahətimiz olacaq. Kəmərləri bağlayın, uçuşa hazır. Darıxmısınız bu söz üçün? Gəlsin ekranlara. Deyirəm, birdən reketdən bunları da girov götürər. Aa, dilin yanmasın sənin elə. Bu sən ağına hardan gəldi? Anamız getmişdi, indi əllərimizdə getsin, neyniyərik? Ay, bana bu qəbir sandığa gedib gəlmək nə qədər çəkərik? Gərək tək buraxmayaq bunları. Yəndirdim qəbir sandığa qoxub eləyərlər. Gecələr qəbir sandığa yaman vahimalı olur. Deyək qonşumuz Fərzalı kişi. Dağ boyda kişi idi. Qəbristanlığın yanına gedəndə bir dənə səs eşidi. Üç günün içində buz kimi əldi, kişi yox oldu. Dilin yanmasın sənin elə. İspanyola, İspanyola, bütün şarkılarım hep sana. İspanyola, İspanyola, aşkınla peşini ver bana. Taleyimden küseceğim, güle dönüp biteceğim, sen kaydan